Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, sosialist əməyi qəhrəmanı, Sumqayıtın fəxri vətəndaşı Zəminə Həsənovanın büstünün açılış mərasimində iştirak etmək üçün Corat qəsəbəsinə gəlib. Şəhər rəhbəri büstün açılışını edib. Daha sonra büst önünə tər güllər düzülüb. Çıxış edənlər bildiriblər ki, Zəminə Həsən qızı Həsənova 1918-ci il mayın 10-da Corat qəsəbəsində anadan olub. O, əmək fəaliyyətinə Sumqayıt elektrik stansiyasında başlayıb. Sovet dövründə Energetika Birliyinin sədri vəzifəsində çalışıb və yaşayış binalarının bünövrəsinin qoyulması ilə məşğul olub. Böyük Vətən müharibəsi illərində Bakının vətəndaş müdafiəsi sistemində fəaliyyət göstərib. Müharibədən sonra əmək fəaliyyətini boru prokat zavodunda operator kimi davam etdirib. Daha sonra briqadir vəzifəsində çalışıb. 7 mart 1960-cı ildə Beynəlxalq Qadınlar Günü münasibətilə və əmək fəaliyyətindəki uğurlarına görə sosialist əməyi qəhrəmanı adı və oraq və çəkit qızıl medalı ilə təltif edilib. 1969-cu ildə isə Sumqayıtın fəxri vətəndaşı adına layiq görülüb. Zəminə Həsənova Azərbaycanın ictimai həyatında da fəal iştirak edib. Məktəbli uşaqlar üçün yaradılan Horizont 8 klubunun təşkilatçılarından biri olub. O dəfələrlə Sumqayıt şəhər şurasının deputatı seçilib. 2002-ci ilin 2 oktyabr tarixində Azərbaycan prezidenti Heydər Əliyevin sərəncamı ilə Zəminə Həsənova elm, təhsil, mədəniyyət, iqtisadiyyat sahəsində göstərdiyi fəaliyyətinə və böyük əməyinə görə Azərbaycan prezidentinin fərdi təqaüdünə layiq görülüb. O, 2006-cı ildə Sumqayıt şəhərində vəfat edib və onun xatirəsini əbədiləşdirmək üçün yaşadığı binaya xatirə lövhəsi vurulub. Çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzov qeyd edib ki, sosialist əməyi qəhrəmanı, metallurq, prezident təqaüdçüsü Zəminə Həsənova hələ lap gənc yaşlarından Sumqayıta gələrək öz taleyini bu şəhərə bağlayıb. O, məhəbbətini, istedadını doğma şəhərində həsr edərək, gələcək arzu və niyyətlərini bu şəhərlə bağlayaraq böyük hörmət və ehtiram qazanıb. Bildirək ki, Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzovun sərəncamı ilə şəhərin mərkəzi küçələrindən birinə Zəminə Həsənovanın adı verilib. Sonda Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəzov Zəminə Həsənovanın yaxınları ilə görüşüb. Zəminə Həsənovanın yaxın qohumu Dost xanım Zülfiqarova göstərilən diqqət və qayğıya görə prezident İlham Əliyevə minnətdarlığını bildirib. Diqqətə çatdırılıb ki, Sumqayıtın qurucularının büstlərinin qoyulması, barelieflərinin vurulması, adlarının şəhərin müxtəlif küçə və prospektlərinə verilməsi sevindirici haldır. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.